2013 Texpasport servis 1.6 benzin mühərrik, avtomat sürətlər qutusu, belə bir Toyota Corolla çıxır sizin üçün satışa 14.900 manata. Təkrar qeyd edirəm. 2013 1.6 benzin mühərrik servis, rəsmi diller, udarsız mühərrik sürətlər qutusu avtomobil sahibinin verdiyi məlumatları sizlə bölüşürük. Tam qaydasındadır. Kondisionerinə kimi avtomobil işləv vəziyyətdədir. Təkərləri əla vəziyyətdə. Salonu da sizin üçün təqdim edim. Kosmetik çox cüzi işləri var. Mühərriki sürətlər qutusu qaydasındadır. Salonda hər hansı bir cırıq, sökük zədəsi yoxdur. Yüngül kosmetika işi olsa avtomobilimizdə daha ideal vəziyyətə gələr. Avtomobilimizin qiyməti də çox ideal bir qiymətdir. 2013 1.6 benzin avtomat servis avtomobil udarsız mühərrik sürətlər qutusu qaydasında avtomobilimiz 14.900 manat sahibidir, 400 manat zəhmət haqqımızdır.